Bilirsiniz, bir baza prinsipləri var. Hı-hı. Hansı ki ərazi bütövlüyü, təhlükəsizlik və s. Bu baza prinsipləri əsasında Azərbaycan təklif etdikdə Ermənistanın razılaşması, razılaşmadı onlarla Hı-hı. bağlı. Hər dəfə yeni şərtləri, yeni təklifləri ilə söyləyərək qaytardı. Hansı ki orada konkret norma yox idi. Ümumi Hı-hı. ərazi bütövlüyünün tanınması, təhlükəsizliyin tanınması və s. və s. idi. Təcavüzün qarşısının alınması. Deməli Ermənistan Azərbaycan arasında sual altında olan, razılaşılmayan məsələlərdən biri konstitusiyadır. Digəri Zəngəzur dəhlizinin açılması məsələsi və oradakı hansı rejimin tətbiq olunması məsələsi. Növbəti məsələ delimitasiya məsələləridir. Bu çox ciddi məsələdir, delimitasiya məsələsi. Nəyə görə ciddidir? Çünki biz Qazağın 4 kəndində Almatı deklarasiyasına istinad edərək delimitasiya prosesini edə bildik. Ancaq bildirmək istəyirəm ki, bütün sərhəd boyu Almatı deklarasiyasını biz tətbiq edə bilmərik. Nəyə görə tətbiq edə bilmərik? Burada nüans nədən ibarət? Almatı deklarasiyası, əvvəla Ermənistan Almatı deklarasiyasını tanımayıb, bura şərtlərlə qoşulub, Azərbaycan ərazisini öz ərazisi kimi göstərməklə qoşulub bura. Digər tərəfdən, Almatı deklarasiyası konkret sərhədləri müəyyən etmir. Əgər Ermənistan iddia edirsə ki, Sovetlər dövründə olduğu sərhədlər Ermənistan sərhədi, burada da sual var. Çünki sərhədimiz şərtidir. Azərbaycan 2002-ci ildə, 2022-ci ildəki əməliyyatların nəticəsində müəyyən qədər Azərbaycan torpaqlarında müəyyən Azərbaycanın torpaqlarını geri qaytarıb, zirvələri tutub. Yəni, sözümün canı budur ki, digər sərhəd boyunca xəritələri Ermənistan tez-tez istinad edir ki, bizim xəritə buradan keçib, 76-cı il xəritəsi, 75-ci, 70-ci illər xəritələrinə istinad edir. Bu məsələ mübahisələdir. Yəni, onların iddia elədiyi yerdən sərhəd keçmir. Bizim mövqeyimiz burada fərqlidir. Göründüyü kimi, sadaladığım kimi, bu əsas təməl məsələlərdə razılıq olmalıdır. Bu təməl məsələlərdə razılıq olmadan münasibətlərin bərpa etməsi mənim fikrimcə Ermənistana veriləcək əlavə nəfəslik ola bilər. Ki, bugün biz sülhü məcbur etmə alətlərindən istifadə edib Ermənistanı sülhə cəlb etməliyik. Bu, sərhədlərin bağlı qalması məsələsi, bu, Ermənistanın silahlanması, qarşına alma məsələsi, bu, Ermənistanın avro-inteqrasiya məsələsində Türkiyəyə qarşı iddialarından dolayı sərhədlərin bağlı qalma məsələsi, bunlardan istifadə edib Ermənistana qarşı sülhə məcbur etməliyik. Və bunun üçün kifayət qədər əsaslarımız var, çünki aqresiv ölkədir. Bu alətləri əlimizdən verib, Ermənistanla sülh sazişi bağlayıb, Paşinyanın dediyi kimi maşın yolda deyir aça bilərəm. Bizə o yoldan daha çox Zəngəzur dəhlizinin açılması lazımdır. Bu həm iqtisadi, həm siyasi, həm regional, həm də digər kommunikasiya xətləridir bu. Yəni, vətəndaşlarının keçib gəlməsi üçün. Yəni, bizə hər hansı bir maşın yolu verib, Ermənistanla 17 bənddən, 13 bəndindən razılığını əldə edib, Ermənistana bir nəfəslik vermək, bizim üçün əlverişli deyil. Yəni, heç bir şans vermək olmaz əslində. Yəni, təhdid üçün. Gələcəkdə bizi təhdid eləmələri üçün heç bir şans verə bilmərik. Və biz bunun üçün də kifayət qədər əsaslarımız var. Əsaslarımız ondan ibarətdir ki, təsəvvür edin, bugün Ukrayna-Rusiya müharibəsi fonunda beynəlxalq hüquqda göstərilmiş ərazi bütövlüyü prinsipinə ciddi formada gündəmə gətirən Qərb, dünya, ərazi bütövlüyü prinsipi pozulan Azərbaycana və Ermənistana qarşı eyni ədalətli yanaşma tətbiq etmir. Təsəvvür edən ərazi bütövlüyümüz 20%-i 30 il ərzində pozulub, bunun qarşılığında bizim tələblərimiz minimumdur, deyirik, konstitusiya düzəliş elə. Qərb özündə olan alətlərdən istifadə edib Ermənistana bunu təzyiq eləmir. Deyirik ki, nə olursa olsun müqavilə bağlı. Təsəvvür edin, Azərbaycana qarşı 30 il ərzində beynəlxalq cinayət hüququnun, Çenevrə konvensiyasının bütün tələblərini pozan Ermənistan, yəni burada genosid, burada təcavüz, insanlıq əleyhinə cinayətlər, müharibə cinayətləri eləmiş Ermənistan var. Azərbaycan bütün tarixə abidələrini məhv edib. Bax, təsəvvür edin, biz torpaqlarımızı işğala altına düşərkən nə qədər iqtisadi zərər çəkmişik, onları bərpa edərkən nə qədər iqtisadi zərər çəkirik. Hal-hazırda milyardlarla pul xərcləyirik. Ermənistan rəsmi formada bizdən üzr istəməyib. Ermənistan və Qərb işğal faktını rəsmi formada tanıyıb təzyiq etmir. Ermənistan bizə kompensasiya ödəmək məsələsini gündəmə gətirmir.
bu məsələlər ortalığa çıxmayıb. Bizim minimum tələbimiz olan konstitusiyanın dəyişdirilməsi tələbini müxtəlif manevrlərlə qaçır. Mən bir məsələni də vurğulayım. Mən məsələn erməni mətbuatına baxdıqda, bir il əvvəlki, 5 ay əvvəlki ritorika deyil artıq. O ritorika tamamilə dəyişib. Əvvəlki ritorikada əgər Azərbaycanla sülh müqaviləsinin bağlanması istiqamətində meyllər var idisə, bu gün artıq Ermənistan Fransa tərəfindən, Amerika tərəfindən, Hindistan tərəfindən, cənub qonşumuz olan İran vasitəsilə silahlandırması nəticəsində artıq onlarda bir ritorika dəyişir.